Könlümün sevgili, məhbubu mənim, vətənimdir, vətənimdir, vətənim. Anadır hər kişiyə öz vətəni, dəstləmiş sinəsi üstündə onu. Vətənim verdi mənə nanı nəmək, vətəni məncə unutmaq nə demək? Südüdür ki, dolanıb qanım olub, o mənim sevgili cananım. Saxlaram gözlərim üstə onu mən, ölərəm, əldən əgər geçsə vətən. Vətən əcdadımızın mətfəridir, vətən evladımızın məskənidir. Vətəni sevməyən insan olmaz, olsa da o şəxslə vicdan olmaz. Ağdam sakinləri, bax, vətənini canı qəlbdən sevən insanlardır. Növbəti dayanacağımız Tovuzun Ağdam kəndidir. Orada bir kənd var deyib, böyük şəhərin səs-küyündən qaçıb, gəldik bu qədim yurd yerimizdə ruhumuzu dincəldək. Gəlin Ağdam kəndini birlikdə tanıyaq. Ağdamı gəzib tanımağa, onun təkrarsız gözəlliklərindən zövq almağa yenicə başlamışdıq ki, birdən göyün üzünü bulud aldı. Bir şıdırğı yağış yağdı ki, gəl görəsən. Yağış kəsən kimi isə bir başqa gözəlləşdi Ağdam. Çayın səsinə fikir verin, insana necə huzur verən bir mənzərə var burada. Bax, belə bir yerdə Ağdam kəndi. Kəndin əsası Təbrizdə doğulmuş Əli Dədə tərəfindən qoyulub. 1605-ci ildə Arazın o tayından gəlib, dörd dirək deyilən yerdə özünə ev tikib. Ailə üzvlərinin sayı artdıqca isə kəndə çevrilir Ağdam. Deyilənə görə Ağdam kəndinin əsası bu yerdə qoyulub və kəndin ilk evlərindən də bu tikilir. Ağdamda belə evlər yoxdur. Onları daha müasirlər əvəz edir. Bu tikili isə keçmişin nişanəsi kimi qorunur. Əvvəllər kənd yuxarı ocaqla adlanırmış. 1833-cü ildən isə hamı onu indiki adı ilə çağırmağa başlayır. Bu da səbəbsiz deyil. 1804-cü ildə Əli dədənin törəmələrindən biri olan Yusuf Ağa adlı
Çar Rusiyası bir genci asker götürür. Yusuf Ağa gelir, muharebede atsan kazanır. Buna Çar Rusiyası'nın kahramanı Çirmovnik adı verirler. Ve Tiflis şehrine Kafkas okuruğa komandir gönderirler. 1829 yılda yukarı ocaklıya kaydır. Ve burada öz imkanı hesabına bak bu damları, bu damların uzunluğu 3 otak diktirir. Ve bu dam başa geldikten sonra keşen yol, merkez yol buradan olubdu. Elde diye giden yol. Söhbet böyle gelip ki Ağdam'ın yanından öttüm Şınık'a gittim, Ağdam'ın yanından öttüm Tiflis'e gittim, Ağdam'ın yanından öttüm Qazağa gittim. Böyle böyle Göyşi'ye gittim, Ağdam olup hemen dövrden Ağdamlar. Bir evli əsası koyulan kent indi 350 təsarifatdan ibarətdir. İnsanlara zəhmət ətirlidir Ağdamın. Mən Bağruf İbrahim Məhəmmədoğlu 1946-cı ildə Ağdam kəndində anadan olmuşam. Bizim Ağdam kəndində yaşayan insanların əksəriyyəti heyvandarlıqla, əkinçiliklə məşğuldur. Çox mehriban, qonaqpərvər insanlardır. Ona görə də öz zəhmətindən həyatda yaşayırlar, həyatda məhlələrini becərirlər, mallarını saxlayırlar, onunla da dolanırlar. Torpağı da bərəkətlidir, insanları kimi səxavətlidir. Sahibinin üzünü qara çıxarmaz, çəkilən əziyyəti birə min qaytarar ona. Loyva əkirik, kartof əkirik, pomidor, xiyar əkirik, onun hamısını öz həyat yarın torpağımızdan əmələ gəlir. Nəvəli nəticəliyik, onların da burada payı var. Mən məsələ işləyirik burada. Kartofu da avqust ayı, sentyabr ayı çıxardır, paylarını göndəririk. Kətçi də işləməsə olmur, gərək kətçi işləyə. Kətçininki işləməkdir. Mənim də yaşım qutarır da 76 yaşım var. İndən sonra nə işləsəm qazaşdır. Gərək özləri indən sonra işləyələr, dolanalar. Əməli işlər, adamlar işlər. Olan da olsun, ay məşədi. Və canın sağ olsun, səni bir payına qurban olum. Sən qoçaq arbasın, əməli işlə görək, işi qutar. Bizim günümüz bak böyle işlemek olmasa biz yaşamak da bir keşkeydi. Vallahi iş adamın cevheridir. Bəli, kəndlini kəndə bağlayan torpaq da, yurdu isə yurd edən insan. Axtara-axtara çoxdandır bu kənddə görmək istədiyim bir məkana gəlib çıxırıq. Elə bir yerdir ki, burada zaman anlayışı yox olur. Yerində sadəcə hüzur qalır. Hüzur dolu bir yerdəyik. Mən Bağırov Səbayev, Məhəmmədoğlu. Özüm futbolçuyam, profesional futbolla məşğulam. Həm də səni bizə tanıdan, bax, bu məkan oldu, öz kəndinizdə, öz ata-baba ocağınızda, bax, belə bir məkan yaratmışsan. Bu ideya necə yarandı? Bu ideya, belə deyim də, mənim özüm kəndə çox bağlıyam. Yəni, istirahət vaxtı, məşqin yorğunluğunu çıxartmaq üçün, belə deyim, özümə belə bir ortam yaratdım ki, istirahət vaxtımı bu cür keçirim. Bax, ilk nədən başladın? Belə deyim də, ilk bir stul düzəltdim və bunu sosial şəbəkədə paylaşdım. Öz sosial şəbəkəm var, belə deyim.
Sonra baxdım ki, insanlar buna maraqlı olur. Dedim ki, həm özüm bu cür dincəlirəm, həm də insanlara maraqlı olduğu üçün, faydalı olduğu üçün paylaşmağı düşündüm. Belə-belə bu başladı. Burada qeyd olunur ki, hər şey gözəldir həyatda. Sən bu gözəlliyi anlaya, duya bilsən. Bax, sən bir gənc olaraq bu gözəlliyi həm duymusan, həm anlamısan ki, belə bir ortam yaranıb. Üstəlik də öz kəndində, öz ata-baba ocağında. Bax, yurda bağlılıqdan danışaq. Bax, bir gənc olaraq, bir gənc kimi fikirlərin mənə maraqlı olardı. Sənin üçün Ağdam nədir? Sənin üçün yurdun nədir? Ağdam kəndi mənim doğulub boya başa çatdığım yerdir və bundan əlavə onu deyə bilərəm ki, həqiqətən bura həm təbiət olaraq, həm insanlar olaraq, həm də ki, ən əsas mənim düşündüyüm düşmənlə sərhəd bir bölgədir. Mən buranın daha da fikirləşdim ki, daha da tanıtmalıyam, daha da insanlar buranı görməlidir, o tərəfdən baxdım. Yəni, belə deyim də, insan çalışıb olduğu yeri gözəlləşdirməlidir, yəni olduğu yeri daha gözəl etməlidir, mən belə düşünürəm. Və sən də bir gənc olaraq bu misiyanı üzərinə götürmüsən. Və öz gənc dostlarına, bax, necə bir çağırış edərdin buradan ki, onlar da öz olduqları yeri bu şəkildə gözəlləşdirsinlər. Olduqları yeri gözəlləşdirmək üçün elə bir böyük bir şeyə ehtiyac yoxdur. Yəni, cüzi az bir şeylərdən faydalanıb olduğun yeri gözəlləşdirə bilərsən. Bunun üçün yetər ki, sən ona cəhd edəsən, addım atasan və belə deyim, öz vətənini, torpağını sevəsən. Ağdam sakinləri isə kiçikdən böyüyə, gəncindən qocasına, vətənə, torpağa bağlı insanlardır. Bunu tarixin bütün dövrlərində sübut ediblər. Sovet İttifaqı qəhrəmanı Yusif Sadıqov, milli qəhrəman Naik Yusifov, şəhid Elşad Məmmədov, Elbrus Yusifov kimi neçə-neçə igid oğullar yetişdirib bu yurd. Ağdam kəndi 4 erməni kəndinin əhatəsində yerləşir. 1990-cı ildən 2020-ci ilə qədər Ağdam kəndi 53 şəhid verir. Bu şəhidlərin 18-i Ağdam kəndinin sakinləridir. Onların 12-si hərbiçidir, 6-sı mülki şəxsdir. Həmin mülki şəxsin içində bir qadın Sadıqova Rahilə Muxtar qızı öz həyatində düşmən gülləsinə tuş gəlib. Sonra bir müəllim, iki şagird, mülki şəhidlərdən, Murad müəllim. İki şagird, bunlar mülki şəhid olublar. Kəndin başının üzərindən qara buludlar çəkilib artıq. İyul döyüşləri ilə pik nöqtəyə çatan təlatümlü günlər 44 günlük vətən müharibəsində qazandığımız tarixi zəfərlə geridə qaldı. Mənim kəndim mənim ən əziz torpağımdır. Mən öz rayonumuza gedəndə ürəyim dağılır. 1-2 saat qaçaram kəndimə. Kəndim mənim doğmam, dünyamdır mənim, ömrüm, evlatlarım. Bu qədər döyüşüblər, bu qədər müharibə olub, ancaq biz mülkiyyətdən çıxmamışıq. Bizim oğullarımız elə ona görə döyüşüblər ki, biz mülkiyyətdən çıxmayaq, bu kəndi qoruyaq, onlarla bərabər bu kəndi qorumuşuq, burada oturmuşuq. Əzimkarlığın sayəsində Ağdam yerindədir. Ağdam indi toylu büsatlıdır. Ağdam varlığını ordu və xalqın birliyi sayəsində qoruyur.
Kəndə gəlmişkən Minə nənəni də görək dedik. 88 yaşlı Ağbirçək 15 uşaq dünyaya gətirib. Deyir bala, indi qocalıq taqətdən salıb məni. Amma bir vaxtlar kəndin ən qoca qızlarından olmuşam. Təsərrüfatda işləmişəm, bayatı deməyi də varmış. Yadında qalanlardan birini oxuyur. Vəfalıyan əmək çəksən itirməz, bedasına öyüt versən götürməz. Qavaq dağı tərsəmama bitirməz, göy söyükdə heyvə olmaz, nar olmaz. Xəstə qalsın günü keçmiş qocadır, gedən vəzir yandı, gələn qocadır. Sər bağacı, hər ağaçdan ucadır, əsli qıtı putağında var onun. Yaxşı mı deyim? Yaxşı dedin, ay Minə nənə. Bir də dedi ki, övlad sərvətdir. Yaxşı övlad isə dünyanın ən dəyərli xəzinəsidir. Yer gəlmişkən, Ağdamda çox uşaqlı ailələr çoxdur. Bu keçmişdə də belə olub, indi də belədir. Soraqlaşıb, 12 uşağın böyüdüyü Mustafa evlərin qonağı olduq. Bir-birindən gözəl balalar. Bir anlıq çəkilişi unudub, onlara qoşulub əyləndik. Orada bir kənd var deyib gəlmişik bugünlər sizin kəndə qonaq. Gəlin, birinci tanış olaq, sonra söhbətimizə davam edək. Fazil Mustafayev kimdir? Fazil Mustafayev 1972-ci ildə mən Bükətdə anadan olmuşam. Bükətdə böyümüşəm, hal-hazırda da Bükətdə yaşayıram. Əsas bizim işimiz kənddə, kənd təsərrüfatı, heyvandarlıq olubdur. Özüm Azərbaycan Kənd Təsərrüfatı Akademiyasını bitirmişəm, ailə təhsilliyəm. Ailədə 12 evladım var. Bəlkə elə evlatları da çağıraq, hamısına bir yerdə söhbət edək. Çağırın gəlsinlər, elə oturaq burada söhbətləşək. Həzlə, Ülkər, gəlin. Aytəs, gəl. Necə say uşaqlar? Necə gedir bak kənddə həyatınız? Sevirsiniz bu kəndə? Ən çox nəyi sevirsiniz bu kənddə? Yaşamağı. Halaldır. Ay, bu lap balacadır. Ver o mənə zəhmət olmasa. Ay, bu ən balacalarıdır. Maşallah, maşallah, maşallah olsun. 12 uşaq atasısınız. Bizim kətdə çox uşaqlı ailələr çoxdur. Elə əvvəldən də çox uşaqlı ailələr çox olub bizim kətdə. İndi bu son dövrə də biz təsadüf eləmişik. İndi hal-hazırda da yenə 7-8 evladı olan ailələr var. Bizdə də hələ ki 12-dir. Çətin deyil bax bu qədər uşağa baxmaq. Bir evdə 12 uşaq, bunlar hamısı bir-birinə mehribandılar, bir-birinə köməkdirlər dərslərində. Dövlət tərəfindən də köməkdarlıq var, ünvalı dövlət sosial yardımı təyin olunubdur. Bir də uşaq pulu, uşaq pulu da təyin olunubdur. Dövlət tərəfindən güclü kömək var. Hal-hazırda 5 uşaqdan yuxarı olan çox uşaqlı ailələrə dövlət tərəfindən yardım olunur. Yəni, dövlət dəstəyi olmasaydı, çətin olardı bu qədər uşağa baxmaq. Çox çətin olardı, bəli. Dövlətin dəstəyi ən vacib şərtdir. Onu da Allahın köməyi ilə bizə nəsir gəmirlər, hər şey qaydasından. Böyük evladınızın neçə yaşı var, kiçiyi neçə yaşdadır? Böyük evladım 18 yaşı, indi tamam olur, ayın 5-də. Kiçik evladımız da 2 aylıqdır. Bu balaca mələkdir. Qobisilər də bir-birindən 1 yaş, 2 yaş fərqlidirlər. Neçə oğul, neçə qız evladınız var? 8 qız evladım var, 4 də oğul. Bax, övladlarınıza bir ata kimi nə arzularınız var? Övladlarıma can sağlığı ən birinci vacib olan. Sonra dərslərində müvəffəqiyyətlər. Hamısı yaxşı oxusunlar, yaxşı oxuyurlar. Hətta biraz da daha yaxşı oxusunlar, daha gözəl olurlar. Gələcək təhsillərində hamısına müvəffəqiyyətlər arzulayıram. Allahın köməyinlə indi biz də əlimizdən gələn köməkdarlıq eləyərik, hamısı ali təhsil alsınlar. Mən istəyərim ki, hamısı ali təhsil olsun. Söhbət boyu hamımızın üzü gülür. Ən çox da uşaqların təhsilinə önəm verdikləri sevindirir bizi. Axı, təhsilli balalar işıqlı gələcəyimizin təminatıdırlar. Bu ailədən aldığım xoş əhvalın eyfariyasındayam. Həqiqətən də, kəndlər, kəndlilər ruhlarını
yurdun, torpağın enerjisini duyub, eşidənlərə, hiss edənlərə açarlar. Biz Ağdamın ruhunu onun insanlarında tapdıq. Qonaqpərvər, mərd, zəhmət ətirli. Bu səbəbdən burada özümüzü yad hiss etmədik. Bir səfərimiz sona çatdı. Ağlımın ən özəl köşəsinə bu yerlərin gözəl insanlarını həkk elədim. Təəssüf ki, buradan da getməliyik. Axı oralarda hələ çox kəndlər var.